Quba rayonunun Pirvahid kəndində şəhid Ramin Dadaşovun adını daşıyan bir məktəb var. Qırıq pəncərələrindən, sınıq qapılarından, dağılan tavan və döşəməsindən məktəbə məktəb deməyə adamın dili də gəlmir. Amma deməklə deyil ki, fakt ortadadır. Burada dərs keçilir. Amma o dərsin keyfiyyəti necə ola bilər sualını verirsinizsə, yaxşısı budur sürət izləyək. Məktəblər soyuq olur. Yağış yağanda içəriyə su damcılayır. Həmişə sinifdə kutqa ilə geyimlə otururuq. Qubanın Pirvahid kəndində şəhid Ramin Dadaşovun adını daşıyan təhsil ocağı qəzalı vəziyyətdədir. Sakinlərin sözlərinə görə məktəbin 100-ə yaxın yaşı var. Əvvəllər bura kolxoz idarəsinin binası olub, sonradan şagirdlərin ixtiyarına verilib. Şahid adını daşıyan məktəbdir. Mən özüm də bu məktəbdə oxumuşam, bu məktəbdə təhsil almışam, bu məktəbdə çoxlu şagirdlər savad alıblar. Hal-hazırda məktəbdə heç girmağa da mümkün deyil. Köhnə məktəbdə çökülüb dağılır, qapısı yox, pəncərəsi yox, istilik sistemi yox, uşaqlarımız soğudan ölür, məktəb paltarla otururlar. Damı tükürüb uşaqlar üstə, yağış yağdı, qar yağdı, mən uşağım bir gün qoyuram, 10 gün qoymuram. Ona görə ki, soyuqdur, xəstələnir, körpə uşağım var mənə, azlıq idam uşağım var mənə, mən indirmə verməliyəm. Nisbətən isə aylarda ilanların yuvasına çevrilir bu təhsil ocağı. Yayda mənim polları altında məlim ilan qurbağa çıxır, məlim peçimiz yanmır, məlim peçimiz yaxşı odun yoxdur, mənim odunlar yaşdı, mənim yandıra bilmirik. Sonra pəncərələr mənim qırıqdır, soyuq gəlir. Yerdən ilanlar çıxır, qışda çox soyuq olur. Məktəbə kiçik siniflər odunu öz sumqalarına qoyub gətirirlər. Avqust-sentyabr ayında tədarik görülməlidir ki, bu odun qurusun, indi kesməşədən odunu gətir, o ocaqda yanarmı, yanmaz. Ona görə də məktublar göndərmişik. Həmin məktubları aidiyyəti qurumlara, deputata və təhsil nazirinə heç bir nəticəsi yoxdur. Baxan yoxdur. Məktəb binasındakı siniflər qəzalı vəziyyətə düşdüyündən ilbəil azalır. Nəticədə siniflərdə sıxlıq müşahidə olunur. Pandemiya dövründə şagirdlər hətta partalarda 3-3 əyləşmə məcburiyyətində qalırlar. Şüşəsi yox, pəncərəsi yox, qapısı yox, buyur. Kənd sakinlərinin bugünə qədər müraciət etmədikləri qurum qalmayıb. Məktəb rəhbərliyindən bildirildi ki, bina 1946-cı ildə Sovetlər zamanı tikilib və müxtəlif məqsədlər üçün istifadə edilib. Hazırda məktəb binası təhsil üçün tamamilə yararsızdır. Sıxlığı gördük, pandemiya şəraitinin ümumiyyətlə çox çətindir bizim tədris eləyinə. Bir tənə yolu veririk. Buna baxmayan ama bir iki üç aylık odun ihtiyatımız var. Bazı validen özü getirip biz hiçbir validene demem ki kimece odun getirir. Rayonda qazalı, tikintiye ihtiyacı olan, eyni zamanda esaslı təmir olunmalı məktəb binaları var da məlumatları rayon təhsil şöbəsi təhsil nazirliyinə təqdim edir. Pirvahid kənd tam orta məktəbi üçün yeni binanın tikintisi vəsait ayrılacağı təqdirdə reallaşacaqdır. Odun tədarükünə gəldiyidə isə bununla bağlı Təhsil Nazirliyinin 2 saylı ərazi maliyyə hesablaşma mərkəzinə müraciət etsək də suallarımıza cavab tapa bilmədik. Qurumdan bildirildi ki, bu məsələ artıq onların yox nazirliyin səlahiyyətindədir. Emin Vaqifoğlu, Könül Aypara, Zeynəb Mirzeyeva, Space Xəbər, Quba.